Mateusz Kochalski'nin Çempionlar Liqasında ən çox save edən 3 qapıçıdan biri olması, Bəhlul Mustafazadənin son saniyə qolu və Frankfurt uyğun play-offa vəsiqəni gətirməsi, Neapolda o ağır zərbədən sonra Kevin Medina'nın ayağa qalxıb israrla oynamaq istəyirəm deməsi, Elvin Cəfərquliyevin Kopenhagenlə oyunun ən yaxşı olması, Eintrachtla görüşdə həftənin komandasına düşməsi, Marko Yankoviçin daşdan keçən ötürmələri, 5 gol, 2 asistlə Camilo Duranın Qarabağın qıratına çevrilməsi, görünməyən qəhrəman Pedro Bicalho'nun Benfica ilə görüşdə MVP olması, öz mövqeyində qayış kimi olan Mateus Silva'nın həm də bir gol və bir asisti, təsnifatda və liqa mərhələsində 6 gol vurub 3 asist edən Leandro Andrade'nin şücaəti, Abdullah Zubirin etdiyi kapitanlıq, eləcə digər futbolçularımızın qəhrəmanlıqları, dastanın müəllifi isə qar suyunu qaymağa çevirən sehrbaz böyük Azərbaycanlı Qurban Qurbanov oldu.